Rəsul bəy, son zamanlar Azərbaycan cəmiyyətində post-münaqişə dövründə iqtisadi bərpa və yenidən qurma ilə yanaşı, xüsusilə də hüquq müdafiəçiləri icmasında, vətəndaş hüquqları müdafiəçiləri, eləcə də ictimai fəallar arasında məhz bu dövrdə insan hüquqlarının müdafiəsi sahəsində atılmalı olan fundamental addımlarında müzakirələrin diqqət mərkəzində olduğunu görürük. Post-münaqişə dövrü özü ilə hansı reallıqlar gətirib və bu dövrdə insan hüquqlarının müdafiəsi sahəsində hansı fundamental addımların atılmasına ehtiyac var və bunun qarşısında hansı sınaqlar və maneələr mövcuddur? Çox sağ olun suala görə. Bu, əhəmiyyətli sualdır. Ona görə ki, sözün əsli mənasında post-konflikt dövrü başlayır və xüsusən də bu rəsmi mövqedə də belədir. Çünki Azərbaycan tərəfi ən yüksək səviyyədə, prezident səviyyəsində, o cümlədən müxtəlif nazirliklər səviyyəsində bir neçə dəfə bəyan edib ki, Azərbaycan üçün münaqişə bitib. Və bizim də vətəndaş cəmiyyəti olaraq mövqeyimiz ondan ibarət ki, və biz həm də ona şad sevinirik ki, bu hərbi əməliyyatlar hissəsi bu Qarabağla bağlı bitib. Və çox ümid edirik ki, hərbi əməliyyatların bərpası üçün heç bir əsas ortada olmayacaq. Bu əsas təəssüf ki, uzun illər var idi, yəni bu işğal faktı idi və biz dəfələrlə vətəndaş cəmiyyəti olaraq vurğulamışdıq ki, bu konflikt ignor edilməməlidir və əgər regionda davamlı sülh istənilirsə, bu işğal faktı aradan götürülməli və vəziyyət dəyişməlidir. İndi bu vəziyyət dəyişib, ona görə biz də post-konflikt dövrü adlandıra bilirik bu dövrü. Və sözsüz ki, bu dövr yeni reallıqlar yaradır, o cümlədən də hüquq müdafiə fəaliyyətində. Burada da mən hesab edirəm ki, iki istiqamətə ayıra bilərik məsələləri. Birinci istiqamət ümumi insan haqlarının vəziyyəti ilə bağlıdır. Belə deyək, hərbi əməliyyatları dayandıran razılaşmada, yəni o 10 deməli, noyabr 2020-ci il razılaşmasında bununla bağlı xüsusi bir qeyd olmasa da, amma hamıya məlumdur ki, hansısa bir məqamda Azərbaycan və Ermənistan arasında insan haqları məsələsi müzakirəyə çağırılacaq. Yəni, bu qaçılmaz bir faktor, çünki burada söhbət ilk növbədə insanların geri dönüşündən gedir, insanların orada birgə yaşayışından gedir, insanların barışığından gedir və o prosesə daxil olarkən, yəni o prosesə gedərkən və əslində bu prosesin artıq ilkin mərhələsi başlayıb, Azərbaycan tərəfini daha güclü mövqədə olmaq üçün, yəni indikindən də daha güclü mövqədə olmaq üçün insan haqları sahəsində olan məsələləri həll etməlidir. Bura elə artıq da barəsində danışdığımız vətəndaş cəmiyyətinin problemlərindən söhbət gedir. Çünki post-konflikt dövrünü vətəndaş cəmiyyəti olmadan təsəvvür etmək mümkün deyil. Yəni, dövlətin öz funksiyaları var, rəsmilərin öz funksiyaları var. Amma burada proses həm də insanlar arası bir prosesdir. Və insanlar arası bu ünsiyyətin, kommunikasiyaların qurulması üçün mütləq Azərbaycan tərəfdə, yəni belə deyək, yəni Azərbaycan qanunvericiliyi ilə tənzimlənən deməli məsələlərdə tam rahatlıq olmalıdır. Yəni qeyri-hökumət təşkilatları Azərbaycan ərazisində, o cümlədən də Dağlıq Qarabağda və Qarabağda rahat fəaliyyət göstərməsi üçün bu qeyd etdiyim vətəndaş cəmiyyəti məsələləri həll olmalıdır. Ədalətli məhkəmə sistemi çox vacibdir. Çünki bu da bir alətlərdən biri hesab edilir ki, bəli, insanlar hansısa bir ədalətsizliklə, qanunsuzluqla üzləşdikdə məhkəmələrə müraciət etmək imkanı var və onlarda bir inam, bir əminlik olmalıdır ki, məhkəmə sistemi onların hüquqlarını təmin etmək kapasitəsindədir, təmin etmək imkanındadır və bunun üçün ümumi siyasi iradə də mövcuddur. Siyasi məhbusu məsələsi ardasa bu da öz aktuallığını saxlayır, çünki belə bir iradlar ola bilər ki, əgər insanlar öz ifadələrini sərbəst ifadə edə bilmirlərsə, öz sözlərini və yaxud tənqidlərini deyə bilmirlərsə,
Onda bu birgə barışıq, birgə yaşayış barışıq necə həyata keçirilə bilər? Ona görə düşünürəm, bax, o istiqamətdə də ciddi addımlar atılmalıdır və məncə atılacaq da. Bu, yəni, ümumi istiqamətlərdir. Amma burada ikinci istiqamət çox spesifik istiqamətdir. Bilirik, yəni digər konfliktlərin də artıq təcrübəsi bitmiş və yaxud da davam edən konfliktlərin təcrübəsi onu göstərir ki, üç istiqamətdə, yəni üç sahə üzrə, yəni birgə yaşayış, barışıq və keçid ədaləti. Yəni transitional justice deyilən bir anlayış var. Yəni bu üç sahədə spesifik fəaliyyətlər olmalıdır. Bu fəaliyyətlər ən müxtəlif sahələri əhatə edə bilər. Məsələn, həqiqət komissiyalarının, həqiqət və barışıq komissiyalarının yaradılmasından tutmuş nifrət nitqinin azaldılması tədbirlərinə qədər. Və mən əslində hesab edirəm ki, bu nifrət nitqinin azaldılması tədbirləri artıq bu mərhələdə başlamalıdır və bizim bununla bağlı 10 bənddən ibarət bir təkliflər paketimiz var. Hansını ki, biz artıq hökumətlə bölüşmüşük, yəni e-maillar vasitəsilə prezidentin xarici əlaqələr üzrə köməkçisi Hikmət Hacıyevə göndərmişik, bir neçə deputata ünvanlamışıq və yəqin ki, bu sənəd daha da təkmilləşdiriləcək. O cümlədən də birgə yaşayış və yekun barışıq istiqaməti. Bu daha çox uzun müddətli bir istiqamətlərdir. Amma bütün bu fəaliyyətlərin tərkibində bu və ya digər dərəcədə insan haqları məsələsi öz belə deyək də, aktuallığını saxlamış olacaq. Çünki nəticə etibarilə artıq qeyd etdiyim kimi bu insanların taleləri, insanların yaşayışları, insanların gələcəyi ilə bağlı olan bir fəaliyyət olduğuna görə bax qeyd etdiyim sahələrdə fəaliyyətlər genişlənməlidir. Bunun üçün də bir daha təkrar edeyim, o vətəndaş cəmiyyətinə müvafiq imkanlar yaradılmalıdır. O cümlədən də beynəlxalq insan haqları təşkilatlarıdır. Çünki o cümlədən beynəlxalq humanitar təşkilatlara ilkin addım kimi elə bundan da başlamaq olar. Yəni humanitar təşkilatlar mərhələli şəkildə bu proseslərə qoşula bilərlər və gedişdə beynəlxalq insan haqları və yaxud da regional insan haqları qeyri-hökumət təşkilatları da bu işdə olmalıdır. Yəni bu prosessiz, bu addımlarsız postkonflikt dövründə insan haqlarının daha yaxşı qorunması və düzgün istiqamətdə addımların atılması barədə biz danışa bilməliyik. Və mən çox ümid edirəm ki, bu qeyd etdiyim sahələrdə həm birinci istiqamət üzrə, həm ikinci istiqamət üzrə hiss ediləcək, yəni təsirli addımlar atılacaq. Siz bu həftə Britaniyanın Avropa qonşuluğu üzrə dövlət naziri Wendy Morton'la görüşdə Azərbaycanda insan hüquqları sahəsində vəziyyəti və hüquq müdafiəçilərinin qarşılaşdığı əsas problemləri müzakirə etmişsiniz. Sizinlə apardığımız, son illər apardığımız söhbətlərdə əsasən siyasi məhbuslar problemi, vətəndaş cəmiyyəti, müstəqil medianın qarşılaşdığı problemləri müzakirə etmişik. Azərbaycanda bugün hüquq müdafiəçiləri hansı əsas problemlərlə qarşılaşır və bu problemlərin həlli üçün hansı addımların atılması lazımdır? Hazırda vətəndaş cəmiyyətinin qeyri-hökumət təşkilatlarının qarşısında duran, yəni üzləşdiyimiz ən çox problemlər yaradan iki istiqamət var. Birinci istiqamət deməli təşkilatların qeydiyyatı ilə bağlıdır. Baxmayaraq ki, vaxtaşırı qeydiyyatla bağlı irəliyə doğru hansısa addımlar atılır, hansısa qeyri-hökumət təşkilatları qeydiyyatına alınır. Amma ümumilikdə prosesin özü, yəni qanunvericilik səviyyəsində ürəkaçan vəziyyətdə deyil. Yəni məsələn kommersiya təşkilatları ilə müqayisədə qeyri-kommersiya təşkilatı hesab olunan qeyri-hökumət təşkilatlarının ümumiyyətlə ictimai birliklərin qeydiyyatı hesab edirik ki, lazımsız dərəcədə uzun bir prosedura yönləndirilib. Bu həm vaxt baxımından, həm enerji baxımından, həm də insanların birləşmək azadlığı baxımından, yəni o hüququn təminatı baxımından ciddi problemlər yaradır.
İkinci istiqamət isə maliyyə çıxışlarına, maliyyə, daha doğrusu maliyyə imkanlarına çıxış problemidir. Burada nəzərdə tutulur ilk növbədə grantlar və xüsusən də ölkə xaricində olan donor təşkilatlarının dəstəyi, İANə sistemi ilə də bağlı problem var. Ümumiyyətlə, digər maliyyə resurslarına çıxışla da bağlı problem var. Bu, həmin o siz qeyd etdiyiniz görüşdə biz bu məsələlərini də qeyd etdik və xüsusi olaraq o da vurğulandı ki, Prezidentin ötən il imzaladığı bir fərman var idi, açıq hökumətin təşviqi ilə bağlı. Həmin fərmanın da iki bəndi sırf bu dediyim iki istiqamətə həsr olunub və belə bir göstəriş həmin fərmanda öz əksini tapmışdı ki, həm təşkilatların qeydiyyatı, həm də qrant müqavilələrinin, ümumiyyətlə maliyyə imkanlarının qeydiyyatının sadələşdirilməsi istiqamətində adımlar atılır. Biz də mümkün olan hər bir görüşdə, hər bir deməli, ünsiyyətdə bu məsələləri qaldırırıq. Rəsul bəy, son günlər biz Azərbaycan cəmiyyətində ictimai nəzarətin artırılması ilə bağlı da müzakirələrin getdiyinin şahidi oluruq. Lakin eyni zamanda hüquq müdafiəçilərinin bildirdiyinə görə vətəndaş cəmiyyətinin son illər zəiflədiyi, müstəqil medianın azad, sərbəst şəkildə fəaliyyət göstərə bilmədiyi şəraitdə bunun həyata keçirilməsi necə mümkün ola bilər? Və bunun reallaşması üçün, ictimai nəzarət funksiyasının həyata keçirilməsini təmin etmək üçün hansı addımların atılması vacibdir? İlk növbədə onu qeyd edeyim ki, hazırda sosial şəbəkələr bu ictimai nəzarət funksiyasını müəyyən mənada təşkil eləyir, həyata keçirir. Amma sosial şəbəkələrin bir problemli tərəfi ondan ibarətdir ki, burada proseslər çox kör təbii gedir. Və çox asanlıqla manipulyasiyalar, çox asanlıqla fake xəbərlər və yaxud da yalan xəbərlər, düzgün olmayan informasiyalar yayıla bilir deyənə bu nəticə etibarilə ictimai nəzarətin o fəlsəfəsinə müəyyən mənada bir problem yarada bilər. Ona görə, yəni sizin də qeyd etdiyiniz kimi, həm bu ictimai birliklərin, ictimai təşkilatların, həm də medianın fəaliyyətini daha müstəqil etmək lazımdır. Yəni, onların müstəqil olması üçün daha doğrusu adımlar atmaq lazımdır. Yəni, media sahəsində mövcud problemlər var, reklam bazarından tutmuş, diffamasiya haqqında qanunvericiliyin hələ də qəbul edilməməsinə qədər bax, bu istiqamətdə addımlar atılmalıdır. QYT sahəsində artıq biz ətraflı danışdıq. Qanunvericilik mütləq şəkildə təkmilləşdirilməlidir. Proseslər, yəni prosedurlar daha doğrusu QYT-lər üçün, ictimai birliklər üçün sadələşdirilməlidir. Bunlar olacağı təqdirdə o ictimai nəzarət avtomatik formalaşmağa başlayacaq və bu sağlam bir formalaşma olacaq. Və əslində bu vaxtı ilə belə deyək də, yəni əks arqument kimi istifadə edilmiş QYT-lərə qarşı qanunvericilik sərtləşdiriləndə şəffaflıq və hesabatlıq istiqamətində də addımlar atılmış olacaq. Çünki əgər qeydiyyat çətindirsə, onda təşkilatlar və yaxud da fərdlər öz təşkilatlarını yaradıb qeydiyyata alınmaqda maraqlı olmayacaqlar. Onların fəaliyyəti daha çox başqa formalarda özünü göstərmiş olacaq. Eyni şeyi maliyyələşmə ilə də bağlı deyə bilər. Yəni, əvvəl sərt qanunverici olmayanda bütün maliyyə Azərbaycanın daxilində əldə olunurdu. Bank hesabları açıq şəkildə Azərbaycanda idi və istənilən hüquq mühafizə orqanı istədiyi vaxt həmin hesablara çıxış əldə edə bilirdi və s. Yəni, bu çətinliklər aradan qaldırılarsa, həm qeyri-hökumət təşkilatlarının, ictimai birliklərin o peşəkar inkişafına təkan vermiş olar bu proses. Bu təkan da həmin o sizin sualınıza qeyd etdiyiniz ictimai nəzarətin güclənməsinə gətirib çıxara bilər və peşəkarlaşmasına gətirib çıxara bilər. Çünki məkan olmayanda və yaxud da ancaq bir məkan olanda İçimai nəzarəti onun üzərindən həyata keçirirsən və bu istər-istəməz müəyyən bir çətinliklər yaradır.
Ama ictimai birliklere, QYT'lere, müxtəlif gruplara, sivil gruplara ve medyaya elbette ki daha çok imkanlar, daha çok azadlıklar yaradılsa, bu sözsüz ki o dediğim avtomatik bir prosese çevriləcək ve ictimai nəzarət normallaşmış olacak. Ona göre yani bu hal-hazırda elə deyək, hükümetin elindedir, onun siyasi iradesi tələb olunur. Tüm aslında bu qeyd etdiyimiz, yani evvelki suallarda da qeyd etdiyimiz məsələlərin həlli üçün siyasi iradə ortaya qoyulmalıdır və biz ümid edirik ki, bu iradə nümayiş etdiriləcək və qeyd edilən problemlər öz həllini tapacaq və ictimai nəzarət daha peşəkar və daha güclü şəkildə həyata keçiriləcək. Rəsul bəy, qərbdən gözləntilər barədə nə söyləyə bilərsiniz? İnsan hüquqları sahəsində vəziyyətin yaxşılaşması üçün qərb tərəfindən hansı dəstək göstərilməlidir? Mən onu biraz sualın birbaşa cavabına keçməzdən əvvəl ilk növbədə onu qeyd edeyim ki, insan hüquqları məsələsi heç bir ölkənin daxili məsələsi deyil. Yəni bu tüm beynəlxalq konvensiyalarda da öz əksini tapır. O cümlədən praktikada da bu belədir ki, İkinci Dünya Müharibəsindən sonra o insan hüquq və azadlıqlarının daha yaxşı qorunması üçün yaradılmış mexanizmlər, istər dünya üzrə, istər Avropada, Avropa Məhkəməsinin özü, Avropa Konvensiyası, digər beynəlxalq hüquqi sənədlər özündə bu yanaşmanı əks etdirir ki, insan haqqları məsələsi heç bir ölkənin daxili işi deyil. Ona görə, yəni adətən biz eşidirik ki, məsələn, ölkələrin daxili işinə qarışmaq məsələsi bu əlbəttə beynəlxalq hüququn prinsiplərindən biridir, ona hörmət edilməlidir. Heç bir ölkənin daxili işinə qarışmaq olmaz. Amma insan haqları məsələləri bir qayda olaraq heç bir ölkənin, burada söhbət təkcə Azərbaycandan yox, heç bir ölkənin daxili işi sayılmır. Ona görə yani bu prizmadan yanaşsaq, vətəndaş cəmiyyəti nə gözləyə bilər? Mən ancaq həmrəylik gözləyə bilərəm. Yəni, bax ki, bizi narahat edən məsələləri nə qədər çox adam dilə gətirsə, nə qədər çox adam səsləndirsə və onu Azərbaycan hökumətinə xahiş formasında yönləndirsə, mən hesab edirəm ki, bax, hansısa bir nəticələrə nail olmaq olar. Elə bax, bu vətəndaş cəmiyyətinin vəziyyətindən bağlı, ədalətli məhkəmə sistemi ilə bağlı, bax ki, Avropa Məhkəməsinin qərarlarının icrası ilə bağlı və s. və ilaxır. Yəni, burada çox sayılı istiqamətlərə qeyd etmək olar. Əgər qanunvericilik imkan verəcəyi təqdirdə, gələcəkdə müəyyən bir layihələrin dəstəklənməsi gözlənilməsi ola bilər. Yəni 2014-cü ilə qədər kifayət qədər sayda qərb təşkilatları Azərbaycanda fəaliyyət göstərirdi və mən hesab edirəm ki, bu təşkilatların mərhələli şəkildə fəaliyyətinin bərpası yaxşı olar və əlbəttə bu bərpa üçün həmin təşkilatların özlərinin də bir təşəbbüsü olmalıdır, özlərinin də bir müraciətləri olmalıdır. Bax, bu gözlənti var, bunu istəyə bilərik, arzulaya bilərik. Və nəhayət biz artıq post-konflikt dövründən danışdıq və həmin o post-konflikt dövründə öz mandatlarına uyğun olaraq fəaliyyət göstərmək üçün də müəyyən bir təşəbbüslərin olacağını ümid edirik. Çünki burada 30 ilə yaxın bir işğal olub, orada xeyli, yəni Qarabağda işğal altında olmuş ərazilərdə xeyli dağıntılar olub, ekoloji məsələlər var orada, ətraf mühit, ekoloji məsələləri, mülkiyyət məsələləri hazırda bir köçüşlə bağlı proses gedir. Yəni artıq keçmiş məcburi köçkünlərin qayıdışı prosesi və bütün bunlar nəticə etibarilə insan haqları ilə bağlı olduğundan və qərbdəki təşkilatların, qurumların və yaxud da ekspertlərin, fərdlərin, tanınmış simaların da bir, o cümlədən də hökumətlərin əlbəttə ki, bir təşəbbüsləri, maraqlı layihələri, təklifləri də olması və bu layihələrin
Azərbaycan tərəfindən qəbul edilməsi üçün bir fəaliyyət göstərməsi də arzu olunandır. Rəsul bəy, çox təşəkkür edirəm müsahibəyə görə. Mən təşəkkür edirəm.